Müdafiə Nazirliyinin keçmiş idarə rəisi general-mayor Rasim Əliyev 2017-ci ilin may-iyun aylarında Tərtərdə hərbiçilərə qarşı işkəncələrinin Nazir və Başqərargah rəisinin razılığı ilə həyata keçirildiyini iddia edib. Bu haqqda o, iyulun 25-də məhkəmədə ifadə verərkən deyib, Nazirliyin ideoloji iş və mənəvi psixoloji təminat idarəsinə rəhbərlik etmiş, 2 il yarımdır ehtiyatda olan Rasim Əliyev hərbiçilərə qarşı işkəncələrdə ittiham olunanlardan 4 nəfərin məhkəməsində şahi kimi danışdırılıb. Söhbət o Dövrdə hərbi hissə komandiri olmuş polkovnik Visal Ələskərov, hərbi hissənin qərargah rəisi Rəşid Niftəliyev, o dövrdə müddətdən artıq xidmət edən hərbi qulluqçular Ramil Qaraəyev və Rüstəm Ələskərovdan gedir. Rauf Kişiyev dedi ki, bunları başa sala bilmirəm ki, belə olmaz. Fərtərdəki olaylarla bağlı məhkeme araşdırmalarından məlum olur ki, orada hərbiçilərin Ermənlilərə casusluq şübhəsi ilə sorğu-suala çəkilməsi və işgəncəyə məruz qalması prosesi 2017-ci il mayın 1-dən start götürüb. Rəsim Əliyev söyləyir ki, o Tərtərə mayın 9-u deyə zəmin olunub. Ondan əvvəl isə hazırki baş qərargah rəisi, o dövrdə nazirin şəxsi heyət üzrə müavini olan Kərim Əliyev Tərtərdə olub. Əliyev əlavə edib ki, gedəndə orada yüzlərlə işgəncəyə məruz qalmış, əlləri, gözləri bağlı hər şeyi görüb. Həmin vaxt Müdafiə Nazirliyinin Hüquq İdarəsinin rəisi Rauf Kişiyev də orada olub. Onun sözlərinə görə Tərtərdə proseslərə rəhbərlik edən şəxs o zaman korpus komandiri olan general Hikmət Həsənov, korpusun hüquqşünası Fuad Ağayev idi. General ifadəsində dəniz piyadalarının komandiri Cəfər Seyidov və təbəliyyəndəki heyətin Tərtərə gəlib, orada hərbçilərə qarşı işkəncələrdə iştirak etməsindən də danışıb Mən Fuad Ağayevə olan hadisələrə görə irad bildirmişdim. O da Hikmət Həsənova çatdırmışdı. Hikmət Həsənov zəng eləyib dedi ki, proseslər nazir və başqərargah rəisinin göstərişi ilə həyata keçirilir. Lap 100 nəfər ölsə belə, araşdırma davam etdirilməlidir. Mənim işimə qarışma. Rəsim Əliyev ifadəsində belə deyib. Məhkəmədə zərar çəkənlər də təqsirləndirilən polkovnik Visal Ələskərov da general Əliyevin özünü günahlandırıb, işkəncələrin şahidi olduğu halda qarşısını almaqdan ötürü öz səlahiyyətlərindən istifadə etmədiyinə görə onu qınayıb. General-mayor danışır ki, gücüm çatdığı qədər müdaxilə etdim. Onda niyə o vəzifəni tutmuşdunuz? Bura da oturası adam sizsiniz. Mən sizlərin cinayət zəncirinizdə 1000 halqadan 998-ciyəm. Təqsirləndirilən Ələskərovun sözləridir. General Əliyev ona belə cavab verib. Düz deyirsən, gərək səni yerində güllələyərdim. O bildirib ki, rəhbərlik baş verənlərdən xəbərdar idi. Ona görə kiməsə nəsə deməyə ehtiyac duymayıb. Bütün rəhbərlik xəbərdar idi işgəncələrdən. Bu sanki ona bənzəyir. Həm ərik ağacının altında dayanıb, ağacda olanları görür. Onlara deməyə nə ehtiyac var ki, ağacdakı ərikdir. Tərtər hadisələrində işgəncəyə məruz qalmış zərər çəkənlər tələb edib ki, Müdafiə Naziri Zakir Həsənov o dövrdə baş qərargah rəisi olmuş Necməddin Sadıxov məhkəməyə gəlsin. Sizin kimi generalların uqubatından mənim həyatım məhv olub, ailəm dağılib. Çünki məni vətənnayini hesab edib yoldaşım illərim həbsxanada keçib, psixoloji vəziyyətim bu gün də gərğindir. Bunları heç nə ilə geri qaytara bilməsiniz. Tərtər hadisələri zamanı dövlətə xəyanət ittihamıyla həbs olunub. 2022-ci ilin dekabrında bəraət alaraq azadlığa çıxan Müşfik Əhmədli bildirib. Tərtər hadisələrindəki zərər çəkənlərin ittiham etdiyi şəxslərdən biri də hazırda Laçində hərbi hissə komandiri Teymur Məmmədovdur. O, həmin dövrdə Tərtərdə briqada komandiri vəzifəsində işləyib. Zərər çəkmişlər bildirir ki, şəxsən Məmmədov özü də birbaşa işgəncələrdə iştirak edilib. Bu üzddən iyulun 25-də Məmmədovun şahid kimi dindirilduğu məhkəmə iclası gərgin keçib. Hikmət Həsənov mənim oğlumu tanımırdı. Oğlum sənin tabeliyindəki hərbçi idi. Mənə cavab ver. Oğlumu niyə ora göndərib, işgəncə verdin və öldürdün? Bu adam mənim oğlumun qatilidir. Tərtər -tər hadisələrində həyatını itirmiş hərbi qulluqçu Elçin Quliyevin anası Valida Əhmədovanın sözləridir. Böhtandır deyən Teymur Məmmədov deyib ki, o sadəcə 2 nəfərin göstərişlərini icra edib, korpus komandiri Hikmət Həsənov və korpusun hüquqşünası Fuad Ağayevin Məmmədovun sözlərinə görə, onun rəhbərlik etdiyi briqadadan sorğu sualı 130 hərbiçi göndərilib və onlar işgəncəyə məruz qalıb. Onlardan 6 nəfər işgəncə nəticəsində həyatını itirib. Niyə həmin işgəncələr barədə heçə şikayət etməməsi haqqında suala isə o belə cavablandırıb: "Korpus komandiri mənə deyib ki, o adamları sorğuya göndərmək lazımdır. Mən də göndərmişəm. Prokurorluğun da nümayəndələri orada olub. Ümumiyyətlə müraciət edə biləcəyim instansiyaların hamısının nümayəndələri orada idi. Kimə müraciət edəydim?" Hərbi prokurorə deyəydim ki, bunu belə eləmə. Elə elə həm zərər çəkənlər, həm də təqsirləndirilənlər deyir ki, istintağın əlində Tolkovnik Məmmədovun işkənçalarda iştirakını sübut edən video görüntülər olub. Həmin video və fotolar da aydın görünür ki, adamlar Məmmədovun yanında bu tutqa ilə zorlanır, başqa vasitələrlə işkəncəyə məruz qalır. Sənin briqadanda 5-6 ölüm olub. Mənim briqadamda isə ölüm olmayıb. Mənimlə sənin fərqi nədir? gözünün qabağında oboyda qan qada hamını günahkâr çıxartdın özün sürdən çıxmış ağ qaşıq oldun yetimin birini vermisən gudazə allahın siqaretini də göndərmisən onun xəstə balasının zərə çəkənlərin ahı tutacaq səni təqsirləndirilən polkovnik visal ələskərovla şahid teymur məmmədov arasında gərginlik yaşanıb hərbiçilərin sorğu-sual üçün çağırıldığı və sonradan işgəncəyə məruz qaldığı məkan teymur məmmədovun rəhbərlik etdiyi hərbi hissənin köhnə binası olub məmmədov etiraf edib ki Rəhbərlik etdiyi brigadanın kəşfiyyat bölüyündən həmin hadisələr vaxtı 5-6 nəfər binanın mühafizəsi üçün göndərib. Biri də hazırda təqsirləndirilənlər arasındakı Rüstəm Ələskərov olub.